Salam Rəşad bəy. Salam, xoş gördük. Rəşad bəy, əslində peşəkar jurnalistlə müsahibə aparmaq o qədər çətindir ki, o qədər məsuliyyətlidir ki, indiyə qədər qonaqlarımız çox olub, hamısından çox rahat edin. Sizdən biraz məsuliyyət var, yükü var məsuliyyətdir ki, amma mənim köməyimə verişim formatı çatacaq, səmimi söhbətdir. Səmimi insansınız. Əlbəttə. Sonuncu dəfə nə vaxt ağlamısınız? Bu yaxınlarda tez-tez ağlayıram. Amma bir dəfə də mən bizim həmkar bu redaktorlardan, xanım redaktorlardan birinə irad tutmuşdum. O bir müsahibəsində demişdi ki, mənə nə hansısa bir musiqi, nə hansısa bir kitab ağlada bilməz. Bu, yəni, əslində onu tanıdığımdan bilirdim ki, bu həqiqətdə belə deyil. Sadəcə cəmiyyətə özünü soyuq, sərt, pragmatik bir insan kimi göstərmək niyyəti olan çoxlu belə insanlar var. Amma mən səhər-səhər duranda Üzeyir Hacıbəyovun qəfil eşitdiyim musiqisinə də kövrənirəm. Hansısa bir bədii əsərdə, hansısa bir cümləyə də kövrələ bilərəm. Hansısa bir təsirli hadisəyə də kövrələ bilərəm. Yəni, bu baxımdan bəlkə də çoxları əslində zahiri görünüşə görə bir az sərt, soyuq insan kimi qiymətləndirlər, amma əslində elə deyil. Sonuncu kövrəlməyim, indi yadıma salan mənəm, amma yəqin ki, son bir həftənin içərisində belə olub gözlərim yaşaran hansısa bir hadisə baş verir. Mən sizinlə müsahibəyə gələndə bu sualları bizim də redaktor oxuyanda qətiyyən bu sualı vermir Rəşad müəllim. Elə sual vermək olar. Rəşad Məcid, heç bəzi insanlar var ki, onlar obrazı ilə əslində heç vaxt ağlamayan kişi obrazı yaradırlar, amma kişilər də ağlayır. Əlbəttə. Mütəmadi ağlayırlar. Əlbəttə. Rəşad bəy, bu ağlamaqla bağlı bir şey də deyim. Ümumiyyətlə insanın bu hisslər ki var, ağlamaqda, sevməkdə, kövrəlməkdə, hisslənməkdə bunlar hamısı təbii hisslərdir, mütləq olmalıdır. Yəni olmursa deməli nəsə çatmır, nəsə anormallıq var. Bir dəfə millət vəkili Rəbiyyət xanımla bu barədə söhbət eləyirdik. O dedi ki, danışdıq ki, indi insanların çoxu o qədər daşlaşıb ki, o qədər, məsələn, kövrəlmir, ağlamırlar. İndi apteklərdə ağlamaq üçün dərmanlar satılır. Hətta bu aktyorlar filan üçün yalançı ağlamaq yox. Həqiqətən göz yaşı bədəndən xaric olunmalıdır. Və o qədər gərgin olursan və göz yaşları bədəndə qalır, o hansısa fəsadlara gətirib çıxarır. Yəni, bugünkü müasir, bu sərt dünyanın həm də problemlərindən biri budur. İnsanlar mütləq ağlamalıdır. Sözsüz. Rəşad bəy, keçmişinizdə dəyişmək istədiyinizdə, bugün imkan yoxdur onu dəyişmək, amma keçmiş dəyişmək hər hansı bir məqam olsun, an olsun, hətta yaşadığınız bir dönəm olsun, varmı belə bir xatirinizdən silmək istədiyiniz belə bir dönəm? Siz lap ən cəmiyyətdə uğurlu insan da belə, ən işindən zövq alan bir insan da belə bir məqam gəlir ki, hansısa nələrinsə təsiri ilə bəlkə səhv yaşadığını, düzgün yaşamadığını fikirləşir. Mənə gəlir ki, bu hamıda olur. Məsələn, Elif Şəfəq Türk yazısının mən bir essesində bunu oxuyanda fikirləşdim ki, bu uğurlu bir qadın da kitabları bütün dünyada yayılır. Amma bunda da belə hal olur. Yəni, o insanın ani hissləridir. Mən keçmişə qayıdıb, məsələn, köklü nə isə dəyişmək istəyim yoxdur. Çünki lab uşaqlıqdan tutaq ki, arzum olub ki, jurnalist olam, qəzet redaktoru olam, olmuşam. Şeirlər yazmağa başlayanda fikirləşirdim, o vaxt Sovet dövründə redaktor olmaq asan deyildi, bugün indi o qədər çox qəzetlər var. Arzulurdum ki, məsələn, yazıcı şair kimi yazsa bilin də işləyim katibi olum, onu da olmuşam. Yəni, digər məsələlərdir. Elə bilirəm ki, məsələn, hansısa bir istəyim yoxdur ki, məsələn, ona çatmayayım. Dəlicəsinə, mənim bir esim var, dəlicəsinədir adı. O, müasir ədəbiyyatda bir çox yazıçıların əsərlərində də o ideya var ki, bir insan bir şeyi ürəkdən, dəlicəsinə möhkəm istəyirsə, mütləq ona çatır. Yəni, bu həyatım, mənim də həyatımın qanunudur. O şey ki, dərəcəsini hazırlayıram, ona çatıram. Amma o şey ki, sakit baxıram, məsələn, heç ona elə də niyyətim yoxdur, ondan dədgüman da olmuram. Həyatımda dəyişməli məsələlər, əlbəttə, sarsıdıcı yerlər var keçmişə çönəndə. İncidən əzəm məqamlar var, ona görə ki, mən Qarabağda doğulmuşam, ona görə ki, doğulduğum torpaq işğal altındadır, ona görə ki, bir dəfə məktəbə getdiyim məktəb işğal altındadır. Ağdam, Laçın, Şuşa mənim dünyada ən çox sevdiyim şəhər Şuşadır, Şuşa işğal altındadır. Bu mənada o keçmiş bu baxımdan əzir, əlbəttə keçmişə qayıtsam müəyyən şeyləri dəyişmək niyyətim olardı, xüsusən bax, bu məsələlərlə bağlı. O itirdiklərimlə bağlı.
Deyirsiniz ki, bütün hissləri bütün insanlar yaşamalıdır. Sevmək də bunlara daxildir. Ağlamaq dediniz ki, kövrəlisiniz tez-tez. Bəs tez-tez mi yalan danışırsınız? Yox. Çox nadir hallarda yalan danışıram və zəhləm gedən bir xasiyyətlərdən biri də insanda yalan danışmaqdır. Düz olmağın tərəfdarıyam, düz əyrini həmişə kəsir. İndi bəlkə tutaq ki, jurnalist fəaliyyətində ola bilər, nə isə tam düz demirəm, nədəsə biraz qeyri-səmimi oluram, bu ayrı. Amma insanlarla münasibətdə, nəsə münasibətdə yalan yoxdur mənim. Məndə yoxdur. Elə sualım da bu ilə bağlı idi, jurnalist hələfimizlə bağlı olacaq sualımın davamı. Nəyə görə? Əslində təsisçisiniz də 525-ci təsisçisi olduğunuz 525-ci qəzetin, qəzetdə gedən yazıların informasiya dolğunluğunu, düzgünlüyünü necə yoxluyursunuz? Mümkün dərəcədə çalışırıq ki, obyektiv olaq. 98-ci ildə biz bir qrup jurnalist Amerikaya getmişdik, orada New York Times qəzetinə getmişdik. Onlar dedilər ki, bizim qəzetin 4-cü, 5-ci səhifəsindən başqa digər səhifələrində bir dənə dəqiq olmayan yalan məlumat tapa bilməzsiniz. Amma o 4-cü, 5-ci səhifədə şərhlər var, düzdür, o şərhlər, analizlər müəyyən bir ekspertlərdən keçir, sonra dərc olunur. Amma indi jurnalistika belədir ki, mümkün dərəcədə fakta istinad olunur. Amma heç şübhəsiz ki, əlbəttə müəyyən tutaq ki, yalan deməzdim ona, müəyyən ola bilər ki, tərifin dərəcəsində və yaxud mətin biraz çox eləyə bilərik və yaxud tərsinə hansısa ifrat nəyə görəsə qeyri-obyektiv məqamlar ola bilər. Amma köklü hesab edirəm ki, ciddi bir bizim qəzetdə yalanlara rast gəlmək mümkün deyil, yalandan xəbərlər düzəltmək, şov yaratmaq. Dəfələrlə olub ki, mən öz həmkarlarımın yanında qəsdən hansısa şayələri, hansısa fantazi söhbətləri demişəm, görmüşəm, 2 gündən sonra o qəzetlərin manşetində çıxıb. Amma bizdə belə şey olmur, mümkün dərəcədə sakit hadisələrə soyuq və obyektiv baxmağa çalışır. Qəzet istənilən zamanlarda, bugün də aktuallığını itirməməkdədir. Bütün yaş sahiblərinin, bütün sosial zümrə fərqi yoxdur. Hər kəsin əslində informasiyanı almalı olduğu, aldığı ən vacib vasitədir. Bugün də öz vacibliyini davam edir. Bəs Rəşad Məcid özü informasiyanı, daha istədiyi informasiyanı, öz qəzeti sözsüz ki, oxursunuz, təsirçisi olun, amma informasiyanı haradan daha çox alırsınız? Söhbət sosial şəbəkələrdən getmir, yəni bəzən Mən o bayaq 98-ci il barədə danışdım, orada qəzetlərin saytları filan. O zaman Amerikada biz mətbuatçılarla görüşəndə belə bir söhbət gəzdik. Qəzetlər sıradan çıxacaqmı? O düz son 3 iləcəyərin, mən ümumiyyətlə o fikri həmiş özümdən uzaq eləmişəm, inanmamışam ki, mümkündür bu. Son 3 ildə sosial şəbəkələr artandan, internet saytları artandan sonra fikirləşirəm ki, bəlkə qəzetin kağız variantı biraz azala bilər, arxaya çəkilə bilər. Amma ümumiyyətlə sıradan çıxmasına inanmıram. İndi, çünki bu artıq yeni mənzərədir, sosial şəbəkələrin, internet saytlarının artması həm yeni oxucu yetişdirir. Həm də ki, informasiya da o da fərqlidir. Mən elə biləm ki, xeyli dərəcədə jurnalistikanı bəsitləşdirir bu xəbər saytları. İnformasiyanı tez tələsik, yetişməmiş, həll olunmamış yayırlar. Eyni zamanda da yazılarda da tutaq ki, köklü şərhlər, araşdırmalar artıq yoxa çıxır. Bu baxımdan mən elə biləm, bu jurnalistika artıq bizim istədiyimiz klasik jurnalistikadan aralanır. Amma əlbəttə uzun illər 525-ci qəzeti hər səhər çox zövqlə oxumuşam. İndinin özündə də, xüsusən də şənbə nömrəsini çox böyük zövqlə oxuyuram. Çünki orada bizim bu gündəlik xəbərlərdən, hadisələrdən əlavə mədəniyyətimizlə, ədəbiyyatımızla bağlı həm də çox dəyərli insanların yazıları çap olunur ki, elə biləm onu oxumaq hər bir Azərbaycan ziyalısının, gəncinin, vətəndaşının borcudur. Tariximizi də, mədəniyyətimizi də, ədəbiyyatımızı da bilmək üçün çox vacibdir. Amma xəbərlər əlbəttə ki, xəbərlər indi sosial şəbəkələrdən də daxil olur. İndi, məsələn, mən
İbrahim Tatlıses'in o güllə ilə vurulması xəbərini televiziyadan da qabaq görərək Facebook'da, sosial şəbəkədə okudum, sonra baxdım qəzetlərə və televiziyaya. Bu mənada operativlikdə indi sosial şəbəkələr hamısını qabaqlayırlar. Amma operativlik heç də hər şey demək deyil, yəqin ki, bunun da bir müəyyən müddətdən sonra doyacaq insanlar. İnsanlar sakit, təmkinli, ağır yazıları oxumağa yenidən meyl edəcəklər. Şəxsiyyətiniz haqqında demirəm, insan olaraq yox, amma peşəkarlığınız baxımından özünüzü müasir yazarlara, müasir qəzetçilərə nümunə hesab edirsinizmi? Nümunə hesab etmək olarmı Rəşad Məcid onu? Bilmirəm, onu mən deyə bilmərəm. Bəziləri mənə deyirlər, siz necə olub 525 brenddir, sizin özünüz cəmiyyətdə bu nüfuzu qazanmışsınız. Mən bilmirəm ki, onu necə edə bilərəm. Mən ancaq bir şey deyə bilərəm, redaktorun xasiyyəti barədə. İndi mən hesab edirəm ki, redaktor olmaq üçün tamam fərqli bir xarakter lazımdır. Yəni, sənin insanlara, hadisələrə münasibətin də öz şəxsi məqamları atmalısan kənara. Ola bilsin ki, o insanlardan sənin xoşun gəlmir, məsələn, o dünya görüşündən, o yazılardan xoşun gəlmir, amma mümkün dərəcədə qəzetdə o fikirlərə, o düşüncələrə də yer ayırmalısan. Cəmiyyətin ən müxtəlif dünya görüşlərə malik insanları ilə çalışmışam ki, həmişə normal məsafə saxlayım, normal münasibətlərdə olum. Ola bilsin ki, bax, bu məqamlar var. Ən belə fərqli dövrlərdə 525-ci qəzet öz neytrallığını mümkün dərəcədə qoruyub saxlaya bilir, hər kəslə eyni məsafədə dayanmağı bacarır. Bir də ki, bir öz işinlə, ürəklə, belə əzimlə, davamlı məşğul olsa, mənə gəlir ki, hər sahədə bu uğurları qazanmaq olar. Onu tez-tez gənclərə xüsusən deyirəm ki, ən tutaq ki, çətin, ədalətsiz, çox rəqabət olan mühitdə belə bir insan uzun zaman əzimlə, istedadla, ürəklə, öz işi ilə məşğul olsa, mütləq o hansı şəkildə isə qiymətini alır, mütləq o cəmiyyətdə qiymətləndirilir. Carnegie deyir ki, insan bu həyatda xoşbəxt, tam xoşbəxt olmaq üçün ən əsas bir şey eləməlidir. O nəyə imkanı çatırsa, ictimaiyyətin qınağını nəzərə almadan onu yaşamalıdır. İctimaiyyətin qınağını nəzərə alıb da özünüzə icazə vermədiyiniz, amma cənnətin alması kimi sizi həmişə cəlb eləyən nə var? Mümkün dərəcədə ictimai qınağa fikir verməmişəm. Bir şeyə, bir həqiqətə ki, özüm inanmışam. İçərimin səsinə qulaq açmışam. Onda ictimaiyyətin fikri mənim üçün əhəmiyyətsiz olub. Amma əlbəttə ki, indi müəyyən bir çərçivələr var, müəyyən bir atributlar var ki, onları eləməlisən. Məsələn, tutaq ki, sizin verilişə qalstukla gəlirəm. Bəzisi bəlkə azadlıq kimi başa düşər, daha sərbəst gələr. Və yaxud da hansısa yarışlar birində, digər tədbirlərdə, məsələn, hansısa mümkün dərəcədə bir çərçivədə olmalıyam. Amma çalışıram, onu da pozum, darıxdırıcılığı pozum, standartları, çərçivələri mümkün dərəcədə dağıdım. İctimai qınaq deyəndə, məsələn, mən Azərbaycanda dəyər verdiyim insanlar olub, lap uşaqlıqdan. Tutaq ki, fikirləşmişəm ki, Azərbaycanda bu insanların fikri mənim üçün önəmli ola bilər. Və bir gün gözümü açmışam, görürəm, indi o insanların arasındayam, onlarla söhbət edirəm, dostam, xüsusən də məsələn Anar müəllim, Fikrət Qoca, indi bir yerdə işlədiyimiz adamlara, Çingiz Abdullayev və yaxud başqa digər Azərbaycan ziyalıları. Bu adamlarla bir yerdəyəm və bu adamlar mənim fikirlərimə hörmətlə yanaşırlar, bəyənirlər. Yəni, ictimai hansısa qınaqdan qorxası mənim elə bir dəyərim yoxdur kənarda. Ona görə də sərbəstəm, rahatam, azadam. Fikirləşmirəm, mənim elədiklərim artıq kənarda dəyərə çevrilir. Bu baxımdan ictimai qınaq o dərəcədə də önəmli deyil. Və bir də dediyim kimi, əsas içərinin hissidir. Bir şey inanırsansa, bir şeyi sevirsənsə, onu cürsəsində bəyan eləyə də bilərsən. Burada qorxulu bir şey yoxdur. Qəzet, mən özüm də ilk fəaliyyətimə qəzetdə, balaca bir qəzet, yəni o qədər də böyük yayımı olmayan bir qəzetdə başlamışam. Qəzet mənim üçün çox müqəddəsdir. Və qəzeti rekit qəzetə çevirmək nə dərəcədə əhəmiyyətlidir? O, bilirsiniz, o ağrılı bir proses oldu. Qəzetlərə olan etibar itməyə başladı və ümumiyyətlə bizim sənətimiz də xeyli dərəcədə öz əvvəlki nüfuzuna xələl gəldi. Çünki xeyli insanlar, kənar insanlar kif haqqında qanunun mülayimləşməsini, layıllaşmasını görüb və qəzet açmağın asanlığını görüb və qəzetin nüfuzunu da keçmişdə Sovet dövründə olan nüfuzunu və son illərdəki nüfuzunu dövlətin verdiyi dəyəri, insanların qəzetə münasibətini görüb
qəzet açmağa başladılar. Bu nəticədə ona gətirib çıxardı ki, çoxlu qeyri-peşəkarlar hansısa şəxsi maraqlar naminə qəzet açdılar. Və mən Mətbuat Şurasının üzvü kimi orada tez-tez bu tipli qəzetlərlə rastlaşıram. Heyrət edirəm, bəzi ailələr, adamlar var ki, bir neçə qəzet açıb ancaq insanları şantaj eləməklə məşğuldurlar. Bu, əlbəttə ki, bu ən böyük zərbəni məhz bizim həqiqi jurnalistikaya vurur, həqiqi jurnalistlərə vurur. Etibarı, inamı azaldır, xeyli də azaldıb cəmiyyətdə. Bu baxımdan bu bizim fəaliyyətimizdə, işimizdə kədərli məqamlardan biridir. Olmazmı ki, Rəşad bəy, həmən o qara siyahı Refit qəzetlər üçün təşkil etməkdən sonra qəzetlərin ümumiyyətlə senzuraya yenə qayıdacağım. Əslində, hər dəfə bu senzura deyilir, özüm belə bunun əleyhinə olan şəxsən bir insan kimi buna ümumiyyətlə danışmaq istəmirəm. Amma bu Refit qəzetlərdir. İnformasiyanın tam dolğun olmadan, sizin dediyiniz kimi bir ailənin iki qəzet buraxaraq o insanlara yalan informasiyanın ötürməsi, Refit ilə məşğul olması. Əslində, daha yaxşı olmazdı mı bunun bir senzura qoymaq adına, başqa bir adına yoxdur da o yolu. Biz məsələn, ancaq məhkəmə qəzeti bağlaya bilər, dayandıra bilər. Biz dəfələrlə olub ki, hansısa qəzetdə məhz o tipli faktları görüb hüquq mühafizə orqanlarına göndərmişik ondan olan şikayətləri. Amma hansısa şəkildə qəzetin fəaliyyətinə xitam vermək, bu ancaq məhkəmənin işidir və bunu beynəlxalq təşkilatlar da başa düşməzlər və bir müzakirələr zamanında çox vaxt belə hallara qarşı öz münasibətlərini bildiriblər. Amma bir dəfə mənim yadımdadır, bir jurnalistika seminarında biz bu məsələni qaldıranda təxminən bir 10-12 il öncə Fransadan olan bir qəzet professoru, qəzetçilik sahəsində məşğul olan professor dedi ki, bu 2-ci Dünya müharibəsindən sonra Avropada, xüsusən Fransada da belə hallar vardı. Amma qəzet sənayesi inkişaf elədikcə, ciddi qəzetlər inkişaf elədikcə bu cür qəzetlər sıradan çıxdı. Bizim problemimiz oldu ki, bizdə bu proses sürətlə getmədi və qəzetlər biznes strukturuna çevrilə bilmədilər. Əgər Azərbaycanda güclü qəzetlər bu illərdə formalaşsaydı, bizim məsələn 100 min tirajlı böyük iqtisadi gücə malik qəzetlərimiz olsaydı, o xırda qəzetlər sıradan çıxacaqdı. Təəssüf ki, bu baş vermədi və qəzetlərimiz məhdud iqtisadi imkanlarla fəaliyyət göstərdilər. Bu zamanda da xırda pulla gedib qəzet açıb insanları şantaj eləyən bu tipli insanlar peyda oldular. Amma mən yenə də indi güman eləyirəm ki, müəyyən dərəcədə həm reklam bazarı inkişaf eləyəcək, həm artıq dövlət də kütləvi informasiya vasitələrinə dəstək fondu yaradılıbdır. Bu da müəyyən dərəcədə ciddi qəzetlərə dəstək olur. Bu sıradan çıxacaq, amma reket qəzetlər tutaq sıradan çıxırsa, indi bu yeni sosial şəbəkə, yeni saytlarda da insanlara təhqir eləyən çoxlu məqamlar olur. Bu görükür müasir dövrümüzün problemlərindən, bəlalarından biridir. Amma biz bunu yaşayıb keçəcəyik yəqin ki. İnşallah. Sosial şəbəkələrdə varsınız. O qədər aktiv deyilsiniz. Mən Facebook-da sizi o qədər aktiv görmürəm. Bəyənmələrdə yox, Facebook-da mənim 5000 dostum çoxdan olub və Facebook-da 3 ildən artıq da ən qocaman sakinlərindən biriyəm Azərbaycanda. Elə, onda mən informasiya. Yox, sadəcə olaraq mən sadəcə daha çox müşahidəçiyəm. Məsələn, mənə belə bir sual vermişdilər bu jurnalist həmkarlarım. Hiss elədim ki, çox diqqətlidirlər. Deyirlər ki, çox status yazmasazlar. Amma hiss olunur ki, oradasınız və müşahidə edirsiniz. Sosial şəbəkələr mənim üçün nədir? Məsələn, təəccübləndirən birincisi, kommunikasiya insanlarla əlaqə baxımından çox yeni bir deməli bir şərait idi. Məsələn, mən sosial şəbəkədə, Facebookda ilk olan vaxtlar bir neçə yazı oldu ki, xarici ölkədə ya bizim özümüzdə o insanları orada tapdım, onlara yazılar sifariş verdim, yazıların qəzetdə çap elədim. Bu baxımdan, məsələn, bu üstünlükləri var, insanları tapmaq baxımından, onların fikirlərlə tanış olmaq baxımından. Bir də həm də biz cəmiyyətin bir üzvləri, cəmiyyətin həm gənclərin, həm siyasi xadimlərin, jurnalistlərin, digər insanların həm də müşahidəçiləriyik, onları qiymətləndiririk. Məsələn, mən çox vaxt o Facebook sosial şəbəkəsində insanların yazdığı, günün müxtəlif vaxtlarında yazdığı statuslarla, şərhlərlə onların əsəblərini, psixoloji durumunu, dünya görüşünü qiymətləndirirəm və adamlar haqqında xeyli dərəcədə təsəvvür
ömrüm yaranır. Bəlkə də heç o adamlarla mən ömrüm boyu rastlaşmayacaqdım. Amma orada kimsə qiymətləndirirəm, kimsə mənim üçün maraqlı bir adam olur, kimsə uzaqdan maraqlı görünən adam öz marağını itirir. Amma belə üstünlükləri var sosial şəbəkələrin. Görürsünüz, peşəkar insan olaraq, həm də dövrün yeniliklərinə loyal münasibət göstərən biri olaraq siz sosial şəbəkənin üstünlüklərindən danışdınız. Amma Fəzail müəllim, deyir, ümumiyyətlə rəğv edəyək. Fəzail xanımın son Facebook-la bağlı iradını və təklifinə münasibətiniz? Yox, Fəzail müəllim, bilmirəm, yəqin aktiv iştirakçısı deyil. Mənə elə gəlir ki... Nə deyə iştirakçısı deyil? Biraz çəkinmək, qorxmaq lazım deyil. İndi gənclər tutaq ki, gənclər, mən baxıram, üzbəz oturub söhbət eləyən gənc, sən ona nəyəsə başa sarsan, amma mühitin içində, kütlənin içində o başqalaşır, fərqli, başqasının düşüncələri daha çox təsir edir ona. Mən orada müşahidə eləyəndə görmək olur ki, tamam, biraz dediyim kimi, insan sosial şəbəkədə elə bilir ki, təksən, heç kim səni görmür və nə istədiyini yaza, nə istədiyini deyə bilərsən. Halbuki bir adamın, üç adamın, beş adamın yanında mühitdə, onu deyə bilməzsən. Amma əslində qalanda bu yanlış düşüncədir. Axı sən orada tək deyilsən, sən yazdığın hər bir sözü, məsələn, görürlər artıq dostların müşahidə edirlər. Məsələn, mən vulqar ifadələr işlədən dostlar yəni dırnaq arasında silirəm onları. Bu üstünlüyü də var sosial şəbəkənin ki, sən istəmədiyin dostu o dəqiqə silə bilirsən. Bu, yəni, bu mənə gəlir ki, yeni bir şəraitdir. Məsələn, insan ki, hər bir dostunu həyatda o dəqiqə silə bilmir. Bunun üçün tutaq ki, bir, iki, bəlkə daha çox səhvlər lazımdır. Amma orada sənin virtual tanıdığın tutaq ki, yəni belə adlandırdıq dostlarından, onları silə bilirsən. Məncə qadağaya ehtiyac yoxdur. Sadəcə olaraq insanlar düşüncələrini daha çox paylaşmalıdırlar, çəkinməməlidirlər. Məsələn, Fəzail Ağamalı da, digər bizim millət vəkilləri də tutaq ki, hansısa gənclər düşüncəsində səhvlər görürlər, sonu vaxtında deməlidirlər. Amma gəncliyə xas olan üsyankarlıq da təbiidir. İndi gənclər, biz də gənc olanda elə bilirdik, gəlmişik, dünyanı dəyişdirəcəyik. Biz çox qısa müddətdə bizim xalqımızla, özümüzlə bağlı arzularımızda yeniliklər olacaq. Zaman keçdikcə görürsən ki, bunlar çox mümkün olmayan, çətin bir proseslərdir. Buna görə də şairin sözü ilə desək, dünya ilə dalaşmaq asanmış demə, çətini dünya ilə barışmaq imiş. Barışırsan dünya ilə. Dostların danışdınız, həqiqi dostlarınız sözsüz ki var. Var, əlbəttə. Həqiqi düşmənləriniz var mı? Düşmənlərim deyəndə var mənim, məsələn, belə mühitdə yazıra bilin katibi kimi, qəzet redaktoru kimi, gənclərin arasında da, gənc yazarların arasında da özlərini güya mənə düşmən kimi göstərənlər var. Amma mən onların səmimi mənə düşmən olduqlarını bilmirəm. Mən, məsələn, inanmıram. Mən əsas, məsələn, mənə təsir edən insandakı keyfiyyətlərdən biri istedaddır. Amma eyni zamanda mən o istedadla bahəm məsuliyyət, etibar, bu kimi xasiyyətləri də çox sədaqət, onları da çox yüksək qiymətləndirirəm. Və hesab edirəm ki, təkcə tutaq ki, istedad insanı aparıb arzuladığı yerə çıxara bilməz. Mütləq zəhmət lazımdır, mütləq əziyyət çəkmək və davamlı bu işlə məşğul olmaq lazımdır. Bunları deyəndə, məsələn, belə şeyləri məsələn, bizim cavanlara deyəndə, yazılarındakı problemləri, düşüncələrindəki problemləri deyəndə bir az da sərt deyirəm. Ola bilsin ki, bəziləri mənlə düşmən sayırlar özləri. Amma hesab eləmirəm, ciddi bir düşməni var. Dedim ki, xarakterim elədir ki, o dərəcədə barışdırıcı adamam. İnsanlarla mümkün dərəcədə hansısa ortaq məqamlar tapıram danışmağa. Əslində, jurnalistləri, Rəşid bəy, bir sual bayaqdan vermək istəyirdim, amma indi gəldi məqamı. Jurnalistləri daha çox kompromat materiallar, ondan sonra neqativ məlumatları toplayıb, bunları daha çox yaymaqda günahlandırırlar. Məni çox maraqlandırır. Jurnalistin bir vasitə funksiyalarını daxildir mi əslində bu da, bu sadaladıqlarında? Bilirsiniz, o nə üçün elədir? Məsələn, insanlar, jurnalist artıq o qədər o işinə alüdə olur və xəbərin dalınca qaçır ki, və onun da istəyir ki, elə informasiya, elə xəbər tapsın ki, cəmiyyətdə reaksiya yaratsın. Mənim yanımdadır, bax yenə deyim, 98-ci ildə biz Ağ Evdə olarkən,
jurnalistlər orada hamısı o vaxt Clinton və Monica Lewinsky-nin məsələlərinin vaxtı idi. Hamısı Lewinsky-dən suallar verirlər bu məsələ ilə bağlı. Orada qəbi mətbuat katibi deyir ki, bax Clinton bu yaxınlarda ibtidai məktəblərdə tədris məsələsi ilə bağlı yaxşı bir qərar qəbul edib. Siz niyə bunu barədə yazmırsınız, amma Lewinsky-dən danışırsınız? Axı o qərar məsələn insanlarda o qədər də reaksiya oyatmayacaq qərardır. İnsanlar məhz bu qərarla məsələn hissiyatları daha çox alışır, oyanır. Buna çox maraq göstərirlər. Jurnalist də belədir ki, təbiətən artıq xarakterincə istəyir ki, nəsə bir diqqət cəlb eləsin, onun yazısına diqqət versinlər və fərqliliyini görsünlər. Bu baxımdan da o artıq peşə bəlkə xəstəliyidir. Amma dediyim kimi bizim qəzet biz mən özüm artıq onu o dərəcədə də qəbul eləmirəm. Bəlkə ona görədir ki, mən artıq bu jurnalistika sahəsində elədiyimi eləmişəm, çatdığım yüksəkliyə və yaxud özün təsdiqi keçib məndən. O bəlkə daha çox gənclərə xasdır ki, özünü təsdiq etmək üçün bu tipli metodlardan istifadə eləsinlər. Amma məsələn biz tez-tez deyirəm, bizim Masallıdan bir deməli müəllim oxucumuz var. O deyir ki, mən bu müxalifət qəzetlərində 505-ci qəzetdə oxuyuram. Demək olar ki, yeni şey yazılar, amma müxalifət qəzetlərini oxuyanda mənim təzyiqim qalxır. Amma 525 oxuyanda çox sakit oluram. Mən də deyirəm ki, biz insanların təzyiqini suyunu yolundan qaldırmağın tərəfdarı deyilik. Deyiləm, məsələn, hesab edirəm ki, xəbərlə yalan yerə insanları öz orbitindən çıxartmaq düzgün deyil. Rəşad xan, 525-ci qəzetdə işləmək üçün gənc jurnalist hansı kriteriyalara malik olmalıdır ki, siz onu işçiniz kimi görəsiniz? 525-in indi işə başlayıb Azərbaycanın müxtəlif televiziyalarında, qəzetlərində işləyən yüzlərlə insan var. Beynəlxalq təşkilatlarda, dövlət qurumlarında, prezident aparatına tutmuş hər yerdə var 525. Necə olub ki, məsələn, eləmişik, necə mühit olub ki, indi də 525-i məktəb adlandırırlar. Mən elə ilk sayda 21 il qabaq yazmışdım ki, bu gənclərin qəzeti olacaq, gənclər gəlsinlər. Və indi də gəlirlər, ən istedadlıları, ən əzimkarları qalır. Təkcə bizdə yox, ümumiyyətlə xaricdə də ilk gənc jurnalistləri bir az sınaqdan keçirdirlər. Bir az onlara laf azqanalar verirlər, bir az onları daha çox işlədirlər, bir az onları yoxluyurlar. Görək bu çətinliyə dözəcəkmi? Bu işin, sənətin başlanğıcda olan ağırlığına dözəcəkmi? Bizdə də oxşar olur. Kim onu keçə bilirsə, kimin iradəsi çatırsa qalır. Kim də çatmırsa gedir, uzaqlaşır. Məsələn, çox olur, mən həm də Bakı Dövlət Universitetinin jurnalistikasını dərs deyirəm, o cavanları görürəm ki, arzuluyurlar, gəlirlər, sonra işin çətinliklərini görəndə çoxusu qorxub qaçır. Amma qorxub qaçmayanlar qalıblar və çalışıblar, can məşhur jurnalistləri də olublar və yenə də davam edir. Bugün gələn, məsələn, gənclərə mən bir neçə sual verirəm, dünya görüşünü yoxlamaq üçün əvvəlcə. Məsələn, görürsən ki, ən adi məlumatı, savadı olmayan insanları ilə ilk dəfədən yola salıram. Amma görəndə ki, bunda bir nasıl məlumat var, baza var, istək var. Ondan sonra artıq onu yazmaq qabiliyyətini yoxlayırıq. Bir, iki, müəyyən düzələn məqamlar varsa, yazmağı bacaracaqsa, onları qalır, saxlayırıq. Mənim üçün jurnalistika sənətdir. Jurnalist olmaq üçün həm də ilahi bir keyfiyyət, yaradıcılıq keyfiyyəti, yazmaq qabiliyyəti lazımdır. Bəziləri indi bunun indiki jurnalistika üçün vacib olmadığını deyirlər. İndi, məsələn, deyirlər, hər kəs jurnalist ola bilər. Mən o fikirdə deyiləm, hər kəs jurnalist ola bilər. Və bu sənəti də çox müqəddəs bir sənət sayıram. Deməli, belə anons eləmək lazım gələrsə, 525-ə işçi, jurnalist, çox savadlı, dünya görüşlü, qələmi güclü olmalıdır, az maaşı qaynı olub, çox da işləməlidir. Yox, indi onlar axı ilk baxışda onların hamısı... İlk baxışdan gəlmək üçün bu kriteriyalar olmalıdır. Yox, o kriteriyaların hamısı yox, sadəcə onların qığılcımları olmalıdır. Əlbəttə, ilk gələn biz gəncdən o dərəcədə də yüksək savad, məlumat tələb edə bilmirik. Ən aşağısı belə ibtidai bir məlumatı olmalıdır. Yəni, heç olmasa bilməlidir ki, Azərbaycanın, nə bilim, başnaziri kimdir, nə bilim, siyasətçiləri kimdir, millət vəkilləri kimdir. Mən, məsələn, bizim gənclərin biraz savadsızlığı da mənə heyrətləndirir. Bir dəfə Türkiyədə redaktorlarla səfərdə idi, orada bir gənc xanım magistridir.
bitiribdi Dövlət Universitetində. Soruşuram ki, özündə hansı millət vəkilləri, xanım millət vəkilləri tanıyırsan? Deyir, biri vardı, qabaq jurnalist işləyirdi. Qənirə Paşayevanı tanımayan yoxdur. Heç onun da adın familiyasını tanıya bilmir. Beynəlxalq münasibətlər fakültəsini bitiribdi. Belə, məsələn, düşüncəli, dünya görüşlü, belə məlumatlı insanlarla elə o dəqiqə sən əlaqəni kəsirsən. Ciddi sferada, ciddi fəaliyyət göstərən ciddi insansınız. Amma nə olsun ki, sevirsinizmi? Əlbəttə. Sevirsiniz. Əlbəttə. İndi də utanmadan, çəkinmədən, rahat deyə bilirsiniz ki, sevirəm. Mən Alman filosofu Nietzsche-nin bir fikrin tez-tez çəkirəm, müsahibələrimdə də var. Sevgi yaşamağın yeganə və sonuncu şansıdır. Xüsusən də yaradıcı adamlar üçün o sevgi olmasa, o ilahi eşq, o həvəs olmasa, mümkün deyil. Mənim kimi adam əlbəttə sevgisiz qaldığım illər olub, adi sıradan yaşadığım həyat olub, amma sevgi ilə dolu da illərim olub. Ümumiyyətlə, o sevgi istedaddır. Sevgi də necə yaradıcılıq yazmaq qabiliyyəti kimi insana verilən bir ilahi hissdir. O hiss, məsələn, hər adamda olmur və o hiss də ətrafa da sirayət edir, insanı, dünyanı gözəlləşdirir. Nə bilim, indi deyirlər ki, sevgi uzağı 6 ay çəkir, 1 il, uzağı 3 il çəkir, hətta məşhur əsər də var. Əsər də var, dəqiq. 3 il yaşayır. O baxır, o insanların gücündən asılıdır. Mənə gəlir ki, indi sevgi həm də zəhmət tələb edir, bəxş etmək xüsusiyyəti tələb edir, qarşılıqlı bir-birini anlamaq, başa düşmək tələb edir. Güc lazımdır sevgiyə. Bu proseslər olsa sevgini əlbəttə uzatmaq da olar. Erich Fromm-un Sevmək Sənəti kitabı var. Orada o keyfiyyətləri göstərir. Düzdür, sevginin o başlanğıc anı ki var, onu heç bir filosof izah eləyə bilmir. O ilahi bir an, necə vurulmaq, necə başladı o an, onun izahı yoxdur. Amma sonraki proseslərdə o sevgini güclü adamlar uzada da bilərlər, yaşada da bilərlər. Sizə demək istədiyim suallar çox dəsində verişimizin vaxtını nəzərə alaraq mən hər bir sualımı verə bilmədim. Amma Vergilər Nazirliyinin səhifəsi olduğumuz üçün biz biraz da, yəni çox ciddi vergi sualları verməyəcəm. Qismən də bu sahədə suallar demək istəyirəm. Nədir məni maraqlandıran Rəşidə? Tutalım ki, mağazaya gedirsiniz, gedirsiniz, yəni ki, sözsüz ki, alışverişlə aranız necədir? Belə, çox da belə həvəskarı deyiləm, zövq almıram ondan, amma əlbəttə ki... Necə hesab edirsiniz? Siz də ətin ən ucuzunu alanlardansınız, yoxsa ucuz ətin çorbası olmaz mı? Yox, ucuza qaçmıram. Ucuza qaçmıram. Amma ümumiyyətlə o, yəni, məhz bahadır deyin, ona görə də almıram. Yaraşmaq əsasdır. Xoşuma gəlirsə, bəyənirsə, onu da alıram. Məsələn, birdən olur, zövqüm olanda, məsələn, ərzaq mağazalarına girirəm və xeyli, deməli, bazarlıqlar edinəm. Bir dəfə necə olmuşsa, evə bir çörək alıb gətmişdim. Yoldaşım mənə də anladı ki, heç vaxt sən evə bir dənə çörəklə gəlmə də. Çünki həmişə gələndə belə çoxlu paketlərdə, deməli, belə alveri etmişəm. Çörək almaq evdə xırda gündəlik bu ərzaqlar filanlar mənlik deyil. Həyat yoldaşım eləyir onu, sağ olsun, minnətdarlığımı bildirirəm, amma özüm də hərdən zövq alıram, yəni həm geyim şeylər almaqdan, həm ərzaq almaqdan, hərdən alıram zövq, yəni o elə bil məni daima çəkən bir şey deyil. Nəyə görə soruşuram? Alışveriş edən hər bir kəs bugünün çox aktual, Azərbaycan Respublikası Vergilər Nazirliyində daim təbliğ etdiyi bir şey. Post-terminal, yəni nağdsız ödəmələrə üstünlük veririk də bizim bütün reklamlarımızda əslində bugün təbliğatını apardığımız üçün əsasında dayanıb ki, nağdsız ödəmələr. Nağdsız ödəmələrə üstünlük verirsiniz, yoxsa daha çox köhnə adamlardan? Bizim cəmaat hələm elə bil ki, alışmır. Əmək haqqını alan kimi gedir, kartın tez orada onu çıxardır. O problemdir bizdə. Yəqin ki, şuurda biraz o dəyişiklik olacaq. Məsələn, Türkiyədə mən hətta çox xırda 10-15 lirəlik nəsə alırdımsa da onu da elə kartdan çıxırdılar. Bizdə də yəqin ki, get-gedə bu qaydaya düşəcək. Ərzaq mağazalarında o böyük supermarketlərdə olur kartla alver edirəm. Belə, amma əlbəttə ki, mən Azərbaycanda hələ laf
köhnədən kartım olub. Çünki Avropaya tez-tez gedirdim, bir 10-15 il qabaqdan Strasburqa, Fransiya. Orada da Avro çıxandan sonra bu biraz pul xırdalamaq məsələsində problem oldu. Ona görə kartdan həmişə istifadə etmişəm. Və çox arzuləm ki, Azərbaycanda da elə olsun, geniş yayılsın. Həm ödəmələr, həm ictimai əşya məsələlərində, restoranlarda, mağazalarda kartdan istifadə et. Çox rahatçılıqdır, əlbəttə, kartdan istifadə etmək çox rahatçılıqdır. Mən onun tərəfdarıyam. Amma dediyim kimi, buna mane olan biraz şuurdur, insanlarımızın şuurunda müəyyən problemlər. Artıq bu istiqamətdə kifayət qədər işlər görülür. Zaman lazımdır, inşallah zamanla bu da olacaq. Bəs mağazaya girərkən çek tələb edənlərdənsinizmi? Yəni məcburən o çek artıq böyük supermarketlərdə yer alış-veriş edirsinizsə, orada yox, indi o problem mənə gəlir. O problem demək olar. Qabaq məsələn olurdu. Amma xırda dükanlara deyək giririk də məsələn deyirsiniz bir çörək alırsınız, o çörəyin çekini məsələn verməyə bilər. Bunu tələb etmək zərurətini özünüzdə hiss edirsinizmi? Ən azından o məbləğdən Azərbaycan mühitində var da bəzi adamlar görürsən ki, biraz çəkinirlər, utanırlar onu etməkdən. Amma mən, məsələn, bir neçə il qabağa nisbətən indi tamam fərqli şərait. İndi avtomatik onsuz da verirlər çək. Yəni, ona da heç ehtiyac qalmayıb mütləq, məsələn, deməyə ki, çək verin. Mən onu tərəfdarıyam, əlbəttə, həm kartı ödəmənin, həm çək almağa. Qəzetiniz gəlirdi qəzetdən? Bizim qəzet də məsələn Azərbaycanda ən çox vergi verən qəzetlərdən biridir. Yəni mən onu soruşdum. Əlavə dəyər vergisi ilə, əlavə dəyər vergisi ilə işləyən çox az saylı qəzetlərdən biriyik və bir neçə dəfə dedim, məsələn, qəzet işləri yaxşı gedəndə dedim ki, bizdən çox vergi verən qəzet yoxdur. Bəlkə 1-2 məsələn dövlət qəzeti falan olar. Mümkün dərəcədə də qəzetdə də bütün işlərimiz şəffafdır, reklamlarımız da işlədiyimiz digər strukturlarla, əməkdaşlıq etdiyimiz strukturlarla da işçilərin də, məsələn, maaş və qonorardır, o da rəsmi qaydada gedir və biz həm vergilərə, həm sosial ödəmələri vaxtında edirik. Amma əlbəttə istəyərdim ki, məsələn, Azərbaycan qəzetləri inkişaf eləsin, iqtisadi gücü çox olsun. Məsələn, bugün mənim arzuladığım səviyyədə deyil jurnalistlərin qazancı. Mən sonda istəməzdim ya vergi ilə, ya yaradıcı, ümumiyyətlə, iş fəaliyyətinizlə yekunlaşdıraq. Əgər bir dənə Rəşad Məcidə spontan desək ki, içinizdən keçən bir şeiri, baxın, bugünə uyğun, bugün ruhunuza uyğun bir şeiri səsləndirin. Rəşad Məcid hansı bir şeirin bir bəndindən ürəyinə gələr, heç səsləndirməsəniz də olar, amma ürəyinizə, bax, kimin şeirləri ruhunuza daha yaxındır? Şeir, bugünlərdə söhbət edirdik, şeir ovqatdır. Fikirləşirdik ki, hər bir insanlardan soruşursan ki, sənin ən çox sevdiyin hansı şeirdir. O şeir baxır onun ovqatına. Məsələn, o müxtəlif ovqatlarda müxtəlif şeirləri sevə bilər, müxtəlif şeirlər deyə bilər. Müxtəlif, mənim çox sevdiyim, məsələn, mənim şeir taliyimdə böyük rol oynayıb, 4 saat, 5 saat əzbərdən şeir demişəm. Və bu şeir deyəndən sonra mən də atam istəyirdi ki, iqtisadçı olam öcə kimi. Bu şeir deyəndən sonra mən Hüseyin Arifin yanına göndərdilər və o da çox sağ olsun ki, şeirlərimi ön söz yazdı, çap olundu. Və bu şeir deməklər mənim həyatımı dəyişdi. Məhəmməd Arazdan, Bəxtiyar Vahabzadədən, Ramiz Rövşəndən çoxlu şeirlər əzbər bilirəm. Bu günlərdə yadçılar birində Sabir Rüstəm xanımın deməli Əbədi Sevda kitabının təqdimatı olacaqdı. Mən o kitabı vərəqləyəndə Sabir Rüstəm xanımın şeirlərin bayaq beynimdə fırlanırdı. O ruhumuz sərhədsiz olduğu üçün adlı bir şeiri var. Orada misralar gəldi, çıxdı, düşdü yadıma. Mən belə ki, İrəvan çuxuru alışır sazda, sinəmə sıxmağa göyçə gölüm var. Dağların başında ələsgər kimi bizdən uzaq düşmüş bir küsülüm var. Gəzəm oba-oba qara yazını, Süleyman saz çala, ağlayam zar-zar. Hərəsi yurdumun bir paytaxtıdır borçalı elində tutqun analar. Hardan tapacaqsan sərhədlərini, Əmrahın sazından keçirsə gər, Dərbənddə pərvanə adlanan qızın, çağlayan gözündən keçirsə gər, qitələr dolanan didərginlərin yerindən, izindən keçirsə gər, arzu da beləcə sərhədsiz olur, ümman da beləcə, göy də beləcə, ruhumuz sərhədsiz olduğu üçün
payımız gəlibdir göydən beləcə. Bax, bu misraları bayaq bura gələndə beynimdə fikirləşirdim, indi qismət oldu. Siz Azərbaycanla başladınız, Şuşa ilə başladınız. Mənim ilk sualım heç vətənlə bağlıdır, amma siz Şuşa ilə əlaqələndirdiniz onu. Sonda da son sualımı da elə vətənlə yekunlaşdırdınız. Təşəkkür edirəm. Sağ olun. Azərbaycan mətbuatına verdiyiniz töhfə üçün təşəkkür edirəm. Azərbaycanda yazıya verdiyiniz töhfə üçün təşəkkür edirəm. Oturuşunuzla, duruşunuzla, saygınızla hər bir halda təşəkkür edirəm. Şəxsim adına təşəkkür edirəm. Çox xoş idi mənim sizinlə müsahibə. Ən azından ona görə ki, çox bəzən biz ciddi-ciddi əyləşirik. Mən həmişə bunu deyirəm qonaqlarıma. Nədənsə mənim qonaqlarım belə deyir, amma ciddi-ciddi əyləşirlər. Bir kürsüyə artıq çatdılarsa, ondan sonra danışıq da, ton da dəyişir. Şeir də demək olmur, ayıb sayılır. Ağlamağı da etiraf eləmək, sevgini də etiraf eləmək ayıb sayılır. Bu gün çox xoşbəxtəm ki, qonağım bunların hamısını etiraf elədi. Çox xoşbəxtəm. Təşəkkür edirəm. Sonda bizim bir belə bir ənənəmiz var da, bütün qonaqlarımıza deyirik. Biz bilirik vergi niyə baxılını ödəmək lazım, yəni mən və siz. Amma bizim istifadəçilərimiz var, vergi ödəyicilərimiz var ki, bəzən bunun yükünü o qədər də anlamırlar. Sizin tanınmış insanın dilindən, inandıqları, etibar etdikləri insanın dilindən belə bir çağırış səsləndirməyiniz istəyərdik ki, biz vergilərimizi vaxtında ödəməliyik. Niyə? Əlbəttə, vergini ödəmək vətənin güclü olması deməkdir, hər birimizin güclü olması deməkdir, ordumuzun güclü olması deməkdir. Buna görə içərdən gəlməlidir bu, vergini mütləq və vaxtında ödəməliyik. Rəşad bəy, çox təşəkkür edirəm bir daha. Həqiqətən, siz də dediniz, vaxtın mən şəxsən öz adıma necə keçdiyini heç bilmədim, minnətdaram bir daha, təşəkkür edirəm. Sizi bəlkə yordum, bunun üçün özür istəyirəm. Bir də sonda Peşəkar Jurnalistdən götürdüyüm müsahibədə mənim məsuliyyətimi yəqin siz hiss elədiniz, həyəcanımı da, qüsurlarımı da xoş görün. Çox xoş oldu, çox məmnun oldum. Vaxtın necə keçdiyini hiss etmədim, uğurlar arzuluyorum. Təşəkkür edirəm, təşəkkür edirəm.